Rusya Ukraynanın Donetsk vilayətinin Kramatorsk dəmir yolu vağzalını raket ateşine tutub. Nəticədə 5-i uşaq olmaqla 50 nəfər ölüb, 100-dən çox insan isə yaralanıb. Raket sakinlər təxliyə olunan zaman atılıb. Donetsk vilayəti hərbi administrasiyasının başçısı Pavel Kirilenko bildirib ki, vağzala İskəndər atılıb. O, Ukrayna vətəndaşlarını Donetsk vilayətindən çıxmağa çağırıb. Başnazirin müavini Irina Verishuk isə Xarkov, Lugansk və Donetsk vilayətlərinin sakinlərini təxliyə olunmağa səsləyib.